Salam, hər vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, xoş gördük hər birinizi. Bəli dostlar, biz yenidən sizin qarşınızdayıq və bir şeyi nəzərinizə çatdırım ki, bir neçə gün, bəlkə də ay olar, kanalımızda yayımlanan video materialı hər kəs gördü və həmin video material Ağcabədi rayonunda yerləşən Heydər Əliyev parkı ilə əlaqədə idi. Mən rejissorumuzdan xahiş edirəm, həmən görüntünü, yəni ikimizi eyni arada versin, tamaşaçılarımıza xatırlatma olsun. Bəli dostlar, bax bu materialı deyirəm, yəqin ki, hər biriniz gördünüz bu materialı. Bu material efirə gedəndən sonra, bax görürsünüzmü, buradakı elektrik naqillərinin üstü açıq, yəni buna ad qoymuşduq biz sehirli elektrik naqilləri. Hal-hazırda baxırsınız, bu görüntülər, üstü, görürsünüz üstü olu nə günə düşüb. Bərbat bir vəziyyətdə idi, mən onu nəzərinizə çatdırım, hər kəs bu videonu gördü və bu material efirə gedəndən sonra mən aidiyyəti qurumlara təşəkkür edirəm, var olsun deyirəm, hər birinizə təşəkkürümüzü bildiririk. Çünki bu günlərim hər birimiz istirahət üçün yer axtarırıq. Təbii, axşam insan beynini düzəltmək üçün, sakitləşdirmək üçün hər birimiz çalışırıq ki, sakit bir yerə gedək və bunun üçün də rayon sakinlərimiz Heydər Əliyev parkına üz tuturdu. Yəni bu son aralar, son vaxtlar demək olar ki, Heydər parkına gedən də yox idi. Nəyə görə? Çünki oradakı olan vəziyyətlə bağlı. Biz həmin vəziyyəti çəkdik, işıqlandırdıq və bugünkü gündə mən qürur hissi ilə deyə bilərəm ki, artıq Ağcabədi rayon Heydər parkında quruculuq və abadlıq işləri aparılır. Mən hal-hazırda rejissorumuzdan indi xahiş edəcəm, Rəhman Ələsgərovun çəkdiyi video materialı efirimizə verəcəyik. Və video materialı efirdə verməzdən əvvəl mən rayonun şəhər sovetliyinə, yəni şəhər icra nümayəndəliyi Fikrət müəllimə təşəkkürümü bildirirəm və o cümlədən rayon rəhbəri Rafil Hüseynov cənablarına təşəkkür edirəm, var olun deyirəm ki, rayonumuz haqqında bax belə quruculuq və abadlıq işləri gördürürsüz. Buna görə də xüsusən də rayon rəhbərinə təşəkkür edirəm, var ol deyirəm. Allah hər birinizi var eləsin və eyni zamanda aidiyyəti qurumlara təşəkkür edirəm. Və fürsətdən istifadə edib Ağcabədi rayon sakinlərinə demək istəyirəm ki, hər birinizin gözünüz aydın olsun. Çünki iş başa çatandan sonra rahat şəkildə gedib Heydər parkında istirahət edə biləcəksiniz. Bəli dostlar, mən rejissorumuzdan xahiş edirəm o materialı efirə versin.
Hüseyin'im Şakir. Ne işle meşgulsunuz burada? Burada abatlı işleri yaparız. Ne işte? Abatçımız burada öyle yakışı bakır. Bura abatlı işine yenilikler edirik. Mayrağat yerler düzeldirik. Helalik göreceğim işte bunlardır. İnşallah yakışı olan Allah. Abatçımıza da değmesin, devletimize de değmesin. Kaldığımız değmesin, yakışı yaşasın. O böyle işler görecek. Fəxr edirik. Sağ olasın. Nə işlər görürsünüz? Metlak qurur. Baygır döşürük. İşıq dirəkləri sövmüşün təzəsini dəyişəcəyik. Təzələri qoyulacaq. Ramon işləri görürük. İnşallah hamısı yaxşı olacaq. Bəli dostlar, bu da belə. İnşallah növbəti videolarımızda görüşənə dək.